Ötən gün Ermənistan-Azərbaycan sərhədinin Laçın rayonu ərazisində saxlanılan erməni hərbi qulluqçu Artur Kartanyanın ölkəsinə geri göndərilməsi Azərbaycanın üzərinə götürdüyü öhdəliklərə sadiqliyinin təcəssümüdür. Bu adım həm də insanpərvərlik və humanizm prinsiplərinin ölkəmizin dövlət siyasətinin təməlini təşkil etdiyini göstərir. Bununla da bir daha Azərbaycanın Ermənistanla məhz qonşuluq siyasətinə həyata keçirtməsi və öz humanistliyi bir daha təsdiqləmişdir. Baxmayaraq ki, Ermənistan tərəfi hələ indiyə kimi mina sahələrin xəritələrini təqdim etmir və nəticədə də Azərbaycan vətəndaşları indiyə qədər mina partlayışı nəticəsində öz həyatlarını belə itirirlər. İstisna deyil ki, rəsmi İrəvan beynəlxalq hüquq normalara və üçtərəfli bəyanata zidd əməllər sərgiləməyə də davam edir. Belə ki, Ermənistan hərbiçilərinin ölkəmizə qanunsuz daxil olmaq cəhdləri ilə yanaşı, minalanmış ərazilərin xəritələrini verməməsi də ciddi narahatlıq doğurur. Digər tərəfdən Azərbaycandan fərqli olaraq Ermənistan əsir və girov götürülən vətəndaşlarımıza qarşı məqsədyönlü addımlar atır ki, bu da erməni siyasətinin xislətindən xəbər verir. Öbür tərəfdən də ermənilər gördülər ki, Azərbaycanın heç hər bir istiqaməti də hərbiçilər və orada xidmət edən sərhəd xidmətinin bölmələri yüksək ayıq sayıqlığı saxlayaraq bütün istiqamətləri qoruya bilir. Biz bilirik təxribatlar Zəngilan istiqamətində, Qubadlı istiqamətində, Kəlbəcər istiqamətində saxlanılan hərbiçilər var, mina döşənmək üçün göndərilən və indi də bu saat Laçın istiqamətində. Mən düşünürəm ki, bütün erməni tərəfin belə təxribat cəhdləri qarşısı alınacaq və Azərbaycan əskəri öz torpağını, öz sərhədini qoruyacaqdır. Xatırladaq ki, iyunun 8-də saxlanılan erməni hərbiçisinin ilkin dindirmə zamanı yolunu azaraq Azərbaycan sərhədinin keçdiyi bəlli olub. Bundan sonra adı çəkilən şəxs ölkəsinə geri qaytarılıb.